Bir şey terlim neydi? Daha doğrusu taksonomiyanı. Dansı. Taksonomiyanı doktora. Dansı. Psikoloji. Praktik. Psikoloji. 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 Bəs yaxşı psixoloji elminin aliyyətləri nəzərə alınmalıdır? Psixoloji. Məntiqi baxımdan tam olmalıdır, kitab olmalıdır. Məqsədlərin təsnifatı, dəyərlərin təsnifatı deyil. Praktik, effektiv vasitələr nəzərə alır. Yaxşı. Taksonomiya təlimi konkretliyi, əminliyi yaradır. Konkretliyi nə demək? Taksonomiya məntiqi təfəkkür inkişaf elətdirə bilər. Düzdür. Təlimi modelini təmin edə bilər. Dedik ki, bu əlaqə istiqamət iki istiqamətdə gedir də. Taksonomiyada. Hansı istiqamətdə bu işlər? İdraki bir də şagirdin idraki... İdraki təsizlərinin inkişafı. Təfəyyür, şagirdin şəxsiyyətinin inkişafı. Emosional iradi. Demək, biraz da qaydan pillələrə. Pillələrə görə qarışdıracaqsınız yoxsa yox. Baxalım. Təhsil sistemində neçə pilləmiz var? 5 pillər. 5. Hansılardır? Məktəbədə. Təhsil. Bakalavr, pillə yoxsa həmin? Magistr. Doktorantura. Ümumi təhsil. O pillə. Ümumi orta təhsil. Qam orta təhsil. Məktəbə qədər. Pillə. 0, 3, 3, 6 yaş. İbtidai təhsil. Səviyyə. Belə deyək də, birinci, dördüncü sinif səviyyə olur. Səviyyə. Düzdür. Bəs siz mənə görəsən de görək, ilk peşə təhsilin səviyyəsi hansıdır? Səviyyəsi yoxdur, orta ixtisas səviyyəsi. Bəs orta ixtisas səviyyəsi yoxdur. Orta sözü ortada gələndə nə olurdu? Səviyyə. Səviyyə olurdu. Bəs mənə deyim görüm, təhsil standartı neçəndir də qəbul olundu? 1999. Təhsil standartı. 2-3. Dövlət standartlarını. Şagirdlərin bilik bazarı vərdiş səviyyəsində qorunmuş dövlət tərəfindən. Şagirdlərin bilik bazarı səviyyəsində qorunmuş dövlət tərəfindən. Məzmun standartı. Şagirdlərin naliyyət səviyyəsində qiymətləndirmə. Qiymətləndirmə standartı neçə səviyyədə müəyyən olunub? 4 dənə səviyyə. 4 səviyyə. Hansılardır? Birinci səviyyə, ən zəyi, ikinci səviyyə onların bir yaxınlarına. O da ki, 20. Mənim tapışırıcı müxtəlif hazırlamalıdır, yoxsa eyni? O məsələ səviyyə nəzərə alınır. Proqramın tələbinə yönəlib. Ənənəvi təlimdir, yoxsa müasir təlim? Ənənəvi. Fənnin tələbinə yönəlib. Ənənəvi. Şagird fəaldır. Ənənəvi. Şagird pasif. Müasir. Şagird pasifdir. Müəllim tərəfindən belir yeri bilir. Konservatizm əsaslanır. Reproduktiv bilik əsaslanır. Produktivdir. Əgər R varsa qabaqda ərləm olur. Produktiv isə müasir. Dərsin əsasında mühazirə dayanır. Ərləm. Yeni dərs tədqiqat zamanı ortalığa çıxır. Müasir. Belə çalışırsınız. Qiymətləndirmə normaları var. Qiymətləndirmə standartı var. Əla, düzdür. Təlim nəticələri, ümumi təhsil səviyyələri üzrə və siniflər üzrə təlim nəticələri edir. Fən yönümlü yox. Fən kurikulumunda. Düzdür. Bəs yaxşı, mənə deyin görəm, şagird özündə lazım olmayan biliklərlə yüklənir. Ənənəvidə. Biliklərin minimum həcmi məhzəkdir. Şəxsiyyət yönümlüdür. Xarakterinə görə kurikuluma neçə yer ayrılır? 2. Fən yönümlü. Fən kurikulumun neçə hissədən ibarətdir? 3 hissədən ibarətdir. Bir də deyək. Demək, fənnin məzmunu... Strategi qiymətləndirmə. İndi gəlin, bunların içinə baxalım. Qiymətləndirmə növləri və vasitələr. Bəllin fəaliyyətini planlaşdırması. Üsullar, formalar. Təlimin təşkilinə verilən tələblər. İkinci. Fəaliyyət sətləri. Bəs şagirdə öyrəndiyin praktik cəhətdən tətbiq eləməyə çəkilir. Məzmun xətləri hansına aiddir? İnteqrasiya hansına aiddir? Planlaşdırma hansına aiddir? Amma məzmun standart şərhi olsun. Məzmun standart hansına aiddir? Şərhi.
Hə, lap yaxşı. Onda bəs mənə deyin görüm, kurikulum Azərbaycanda nə vaxt tətbiq olundu? 99-cu il 20 olaraq gəlir. Tətbiq 2008-ci ildə. Düzdür, hazırlıq mərhələsi neçənci ilə rahat eləyir? 2007. Hazırlıq. Gedirsiniz rəqs təliminin yanına. Görürsünüz ki, hər hansı bir yeni rəqs hərəkətləri olur. O innovativlikləri, yenilikləri öyrənirsiniz. Sonra düzdür, sonra gedib bunu toyla rəqs eləmək var. Amma gedib eləyə bilmirsiniz, gedib beynirsiniz. Hazırlaşırsınız evdə. Demək, rəqs müəlliminə yeni hərəkətləri öyrəndiniz. Düzdür, yenilikləri, innovativlikləri yəni. İnnovativ sözlə mənası yenilik deməkdir. Sonra ona gəldiniz evdə cüzdür, qabağında hazırlaşdınız. Sonra getdiniz toya, siz evdə kim çıxarda bilmir bu toydan. Yəni tətbiq edirsiniz. Yəni birinci yenilikləri öyrənirik, sonra hazırlaşırıq, sonra tətbiq edirik. İndi kurikulumun iki dənə tərifi var idi dedik. Birincini mən deyəcəm, ikincini siz deyəcəksiniz. Birinci asandı. Hə, asandı özür deyirəm də. Yaxşı, indi elə ikincini siz deyin onda elə. Birincini çöndə sən. Tərifin məzmunu, təşkili, qiymətləndirməsi ilə bağlı bütün məsələləri özündə birləşmə konsepti var. Bu gün bu təlimdir. Bu gün bax bu təlimdir, düzdürmü? Bunun qabağını açanda giriş hissəsində bunun belə deyək də bu hissədə məzmunu verilir. Mənim məzmunum var əlimdə. Nəyi öyrənəcəm? Strateji quruluş deməkdir. Necə öyrədəcəm? Hansı üsullardan, formalardan istifadə edəcəm? Bir də qiymətləndirmə. Demək mən öyrədirəm, nəyi öyrədirəm, necə öyrədirəm və qiymətləndirirəm. Bütün bunları özündə əks etdirək. Konseptual, yəni yeni sənədə nə deyilir? Kurikulum deyilir. İndi ikinci Rəman Həsən deyə. Təhsilin son məqsədinə, son məqsədinə çatmaq üçün yollar və vasitələri. Və bu yolların səmərəliliyini özündə əks etdirək. Biraz onu kombinada yırmışıq. Yaxşı, mənə deyin görüm, milli kurikuluma həm də nə deyilir? Təhsil proqramı və dövlət standartı nə deyilir? Təhsil standartı. Bir məzunun standartı, hər bir məzunun standartı neçə hissədən ibarət ola bilər? Bir hissə fəaliyyət. Yəni, hər bir standartımız, düzdür? İki hissədən ibarət. Bəli, indi bax, bu nə standart, bu nədir? Bu, əsas standart. Bəs bu nədir? Mən bunu dəyişə bilərəm. Bu dəyişir. Mətanət müəllimə ilə bizim fənnimizdə bu eynidir. Xeyir. Niyə? Çünki İngiliz fənnimizdə bacarır. Bəli, ayrı-ayrı şeylər, düzdür. Bəs indi bu nə olacaq idi? Alt standart. Bunların üçü birlikdə necə adlanır? Məzmun standartı və yaxud alt standart. Alt standart, belə deyək, alt standart adlanır. Yaxşı. Bəs bunlardan hansı təlim nəticələrinin ümumi şəkildə ifadə edir? Əsas standart. Bəs bunlardan hansı təhsilin düzgünlüyün, dəqiqliyin davamlı? Yenə təhsilin? Təlimin düzgünlüyün, dəqiqliyin davamlılığı. Niyə baxmırsınız? Eşidin də, tutun. Çünki testdə bu cür çaşdırırız. Bəli, dönə-dönə. Özdə konspektdə də yazılıb. Təlimin, təhsilin yox. Demək, təhsilin düzgünlüyün... Təlimin düzgünlüyün, gözünü çaşdırırız. Təlimin düzgünlüyün, dəqiqliyin, davamlılığın... Demək, bəli. Bəs daim dəyişən hansıdır? Əsasən dəyişməzdir. Bəli, heç zaman dəyişməzdir. Bəs, belə deyək də, məzmunun əsas hissəsidir. Zəruri hissəsidir, bünövrəsidir, özünü də qalma təqdirdir. Bəs, əvvəlcədən müəyyənləşdirilmiş nəticələrdir? Əvvəlcədən müəyyənləşdirilmiş, bu... Əsas hissəsidir. Nəticə yönlüyü deyim də buna, əvvəlcədən müəyyənləşdirilmiş. Siz dedin, sən bir dənə sən dedin də. Düzdür. Yaxşı, mənə deyək, kurikulumun növləri hansılardır, növləri? 6 dənə növlər. Hansı? Rəsmi, qeyri-rəsmi, əhatəli. Bir dənə sən say könül. Deməli, rəsmi kurikulum, qeyri-rəsmi kurikulum, əhatəli kurikulum, nəticələr əsaslanan kurikulum, daha sonra fən yönümlü kurikulum, fənlər əsaslanan integrasiya olunmuş kurikulum. İndi gəlin, belə deyək. Bu növ kurikulumlar təlimin asanlaşmasına xidmət edir. İnteqrasiya olunmuş. Bu növ kurikulumlar rəsmi məktəblərin tərkib hissələridir. Rəsmi. Bu növ kurikulumlar şagirdlərin müxtəlifliyini nəzərə alır. Əhatəli. Əhatəli kurikulumlar. Əhatə sözü biraz geniş anlamda götürülür də, yəni daha çox müxtəlif olmalıdır. Açar sözümüzdə olur, şagirdlərin müxtəlifliyini nəzərə alır. Bu növ kurikulumlar, məlumətsiz deyən, daha geniş yayılmış modeldir. Bəzən tələbat yönümdə adlanır. Nəticələr əsaslanan kurikulum. Bəs yaxşı. Bu növ kurikulumlar
şagirdlərə belə deyək də, təlimi daha çox fənlər ətrafında birləşdirir, fənlər ətrafında öyrədir. Düzdür. Kurikulumun zərrədən tələblərdən birinin içərisində var, bazar iqtisadiyyatından plan iqtisadiyyatına keçir. Plan iqtisadiyyatından bazar iqtisadiyyatına keçir. Bəs mövcud proqramın müasir tələblərə cavab verməsi var? Cavab verməsi yoxdur. Bəs yaxşı, mənə deyin görüm, şagird əgər inşa yazarsa, inşa, məsələn, Vətənim Azərbaycandır mövzusunda inşa yazarsa, bu fəaliyyətin hansını var? Skamator deyil, idraki fəaliyyətdir. Amma testə skamator yoxdur da burada. Belə deyək də, idraki fəaliyyət olmalıdır. İdraki fəaliyyət olmalıdır. Amma biraz... Axı yazı var orada. O idraki fəaliyyəti nəzərə alır da, idraki, bu il qəbulda elə götürdünlər. Keçən səhvənin müzakirəmizdə də dedik ki, essay yazma. Kontent deyir, bu da fikirləşir ki, yazır. Belə deyir də, biz keçən səhvər dedik ki, essayın müzakirəlində dedik, bu il qəbul imtihanda essay yazmalı, idraki fəaliyyət üçün götürdü. Amma burada yazın da nəzərə alındı, yazı yazmaq varsa psixomotor. Amma ikinci plandadır. Adil Yusufxan üzrə yazmaq deyilsin. Bu testdə psixomotordur, bu köhnə ilə. Amma bu qəbulda biz onu təzə bildiyi ki, idraki fəaliyyətdir. Bəs yaxşı, şagird inşa yazarsa, biliyin hansı növ olacaq? Kontekstual. Məlim ev heyvanları haqqında şagirdlərin layihə hazırlamaq tapşırarsa. Bəs şagird imla yazarsa? İmla yazarsa. Nə olur, hansı Yaxşı, onda siz mənə deyin ki, müəllimə bax siz deyin, nitqində alınma sözlərdən istifadə edir. İstifadə edir. Bəli. İndi deyin gərək, bilinə fəaliyyətin növünü tapın mənə. İdraki. Bir nitqində, alınma sözlərdən istifadə edir. Prosedural. Aha. Ünsiyyət. Düz deyil, səhv deyil. Düz deyil, mənim ünsiyyət. Mən deyil, istifadə edir. Nitqiyyət. Baxın, istifadə edirinə bax, sizə tək versə, götürəcəksiniz bunu idraki fəaliyyət üçün. Yox, əgər ortada nitq sözü varsa, bəs yaxşı, mənim siz mənə deyin ki, karandaşdan təyinatına görə istifadə edir. Təyinatına görə o da istifadə edir. Birinciyə, idrakiyə. Psixomotor. Karandaş əlinə götürürsə şagird neyinə məndir? Hərəkət varsa, bəli, psixomotor fəaliyyətimiz var. Yaxşı, gedirim birinci sinifdə, gedirim müəllimənin yanına piyano çalmağı öyrənim. Fəaliyyətim hansı növ olacaq? Psixomotor. Bəs Azərbaycanın ən yaxşı tanımış kurikulum təlimçisi şəklini görən kimi tanıyır. Bilir və fəaliyyətini gördəniz. Tanıyır və fəaliyyətini işləyir. İdraki fəaliyyətdir. Siz də görürsünüz, tanıyarsınız. İdraki. Düzdür. İdraki. Tanımaq fəaliyyətini hansı növ nadidir? İdraki. Yadınıza saxlayın. Həmişə birinci tapırsız fəaliyyəti, rahatıq. Sonra keçirsiniz bilin növlə. Bilin növün tapanda da gəlirsiniz taksonomiyanı yadsa salırsınız. Aydındır. Taksonomiyanın bilik və anlama səviyyəsi hansı bilik olur növlə? Deklarativ. Tətbiqlə təhlil. Hara uyğun?